Axşamınız xeyir. Problem sizin bizə ünvanladığınız şikayətlər əsasında fəaliyyətini davam etdirir. Şikayətlərinizi göndərməli olduğunuz ünvanı isə yəqin ki bilirsiniz, amma bir daha xatırlatmağa dəyər. Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221. Bu ünvana yazdığınız məktublarda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı şəxsi məlumatlarınız da yer almalıdır. Yəni ad, soyadınızı, telefon nömrənizi və şəxsiyyət vəsiqənizin nömrəsini qeyd etməyiniz vacibdir. Bundan başqa qaynar nömrəmiz də xidmətinizdədir. 055 510 0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri göndərə bilərsiniz. Müraciətiniz həm mətn, həm video, həm də səs yazısı formatında ola bilər. Müraciətlərinizin verilişimizin formatına uyğunluğu da önəmlidir. Nəzərə alın ki, problem verilişi xeyriyyə fondu və ya məşğulluq idarəsi deyil. Biz yalnız sosial problemlərinizi işıqlandıra bilərik. Abşeron rayonu Qobu qəsəbəsindən daxil olan şikayəti bizə ərazinin çoxsaylı sakinləri ünvanlamışdı. Onlar çəkiliş qrupumuzu yaşadıqları qəsəbəyə dəvət edir, üzləşdikləri problemləri gözümüzlə görüb tamaşaçılara çatdırmağımızı istəyirdilər. Sakinlərin istəyinə uyğun olaraq, əməkdaşımız İlkin Abbas deyilən ünvana yollanıb. Məlum olub ki, sakinlərin həqiqətən də problemi var. Özü də bir yox, bir neçə problemi. Əməkdaşımız orada nələr görüb, hansı problemlərə aydınlıq gətirib, onu izləyəcəyiniz sujetdə biləcəksiniz. Qarşılaşdıqları problemin illərdir həll yolunu tapmaqda çətinlik çəkən sakinlərin bizə ünvanladıqları müraciət əsasında Abşeron rayonu Qobu qəsəbəsində yerləşən yeni məhəllə adlanan əraziyə yollandıq. Buranın sakinləri illərdir ki, təbii qaz problemi ilə üz-üzə qalıblar. Yolla bizim aramız 20 metrdir. Biz burada yol probleminə görə nə qaz çəkə bilirik, suyu çəkmişik, suyumuz gəlmir. Biz odun peçi qoymuşuq. Orada odun peçindən mən evdə istifadə edirəm. Bu kişi odun peçindən istifadə edir. Qonşum Kamran odun peçindən istifadə edir. Odun peçində yandırmaq üçün bu zibilxanadan taxta tuxta yığıb gətirib yandırırıq. Yəni heylə bir maddiyyat imkanımız yoxdur ki, biz gedib maşından məsələn odun alaq gətirək bir şey görə. Ona görə də bax acınacaqlı vəziyyətdə yaşayırıq. Buranın da yolu yoxdur. Ərazidə qaz boruları var, amma burada yaşayan 30-a yaxın ailə hələ də təbii qazla təmin oluna bilməyib. Burada qaz olmadığından sakinlər oradan-burdan yığdıqları taxta parçalarından istifadə etməklə evlərini isidirlər. 3 dənə körpəm var. İstəyirəm suyum olsun, qazım olsun, şəraitim olsun. Yaxşı, köməklik gözləyirəm ki, suyuma, qazıma yardım eləsinlər. Qaz yoxdur, yemək pişirməyi problemdir uşağıma görə. Yemək pişirə bilmirəm, sudur, yoldaşım hər gün su daşır əlinə, əziyyət çəkir gətirir. Odun zibillikdən yığır gətirir. Olmur da, imkan olmur. Bərba, çox çətin. Zibillikdən odun yığıb yandırırıq burada. İnarsız, valla, üç tənə uşaqla ev, suvaqlı evdir, qızdırmaq olmur. Bütün gün elə zibillikdən odun yığıb, odun yandırırıq, ancaq beləsinə zulüm çəkirik qışı. Sakinlərlə söhbətləşən zaman məlum oldu ki, sən demə onların qarşılaşdıqları problem tək qazla məhdudlaşmır. Hansından deyim, ərazidə olan antisanitar vəziyyətdən, sakinlərin işə getmək üçün hər gün qonşu həyətindən keçməyindən, yoxsa hər gün kilometrlərlə məsafə qət edib balonlarla su daşımağından, əl qərəz, siyahını davam etdirək su problemi ilə. Sakinlərin sözlərinə görə qarşılaşdıqları bu problem onlara gündəlik həyatlarında bir çox çətinlik yaradır. Su nə kim bir problem yarada bilər? Yəni oruç tuturuq, tezdən duruq namazımızı qılmağa su tapmırıq. Evdə uşağımız, uşaq var, böyük var, xəstə var. Biz su hər cür yəni problem yaradır. Yəni qabımızı yuya bilmirik, qaşığımızı yuya bilmirik. Mən məcbur qalıb gedib həyətdə su tökdürürük. Çənə oradan mən qab yumaq məcburiyyətində qalıram. Hazırda Qobu qəsəbəsində yeni məhəllə adlanan ərazidəyəm. Burada yaşayan sakinlərin gündəlik istifadə etdiyi yol gördüyünüz bu yoldur. Və burada yaşayan sakinlər işə gedib gəldikləri zaman öz evlərinə getmək üçün bu yoldan istifadə etmək məcburiyyətində qalırlar. Gördüyünüz kimi bu yol artıq burada bitir və sakinlər evlərinə getmək üçün ərazidə yaşayan digər qonşularının həyətlərindən istifadə etmək məcburiyyətində qalırlar. Allatdılar ki bizi, yəni əvvəl orada ev olmayıb. Orada yol idi həqiqətən də, düzbaylı yol. Buradan da çıxırdıq maşından, buradan da çıxırdıq. Bir müddət qalandan sonra gördük ki, bir yerdə kubik döktü, bura yerdir, mənim yerimdir. Canım sizə, amma xəritədə də yol kimi gedirdi bura. Hə. İndi oranı ev tikiblər, burada da ev tikiblər qalmışıq belə. Biz maşınla, gəl maşınımızı yolun qırağında saxlayırıq, ayaqla çıxırıq, gedirik, gəlirik ya evimizə, gəlirik ya yola gedirib oradan maşına minirik, ya marşruta minib çıxıb gedirik. Lazım olan yerlərə. Müsahibim Ərastun Poladovun sözlərinə görə, hər gün evdən işə getmək üçün yol olmadığından qonşusunun həyətindən keçmək məcburiyyətində qalır. Təsəvvür edin, ərazidə yaşayanlar evlərinə gedib gəlməkdə bu cür çətinlik çəkirlərsə, buraya gələn hansısa qonağın yaxud tibbi xidmətin qarşılaşdığı vəziyyətdən heç danışmağa dəyməz. Durduğumuz ərazi, yol göstərdiyimiz bu ərazi birbaşa
əlaqə kişinin aldığı torp, həyatiyanı sahəsidir. Ancaq 7-6 evdən bəri keçiş yoxdur. Yəni, bir yana keçmə qeyri-mümkündür. İndi bu insanlar hansı yoldan istifadə eləsinlər? 6-7 ailə düşür bu yola, hal-hazırda yol yoxdur. Fakt. Ürəyi dolu, dərdlərini deyə biləcək birini tapa bilməyən müsahiblərimi dinlədikdən sonra, onların bitməyən problemlərinin aradan qaldırılması üçün ərazidə məhsul qurum olan Qobu Qəsəbə İcra Nümayəndəliyi və Qobu Qəsəbə Bələdiyyəsinin yerləşdiyi ünvana yollandıq. Təəssüf ki, hər iki qurum müsahibə verməkdən boyun qaçırdı. İllərdir sakinlərin problemi ilə maraqlanmayan qurumlar mövcud problemlə bağlı bizə də müsahibə verməkdən müxtəlif bəhanələrlə imtina etdilər. Biz də məlum problemlə bağlı daha yüksək qurum Abşeron rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Mövcud problemlə bağlı Abşeron rayon icra hakimiyyəti başçısının müavini İlham Quliyev bildirdi ki, sakinlərin şikayət etdiyi ərazi Qobu qəsəbəsinin yeni yaşayış masividir. Ərazidə su, təbii qazla bağlı müəyyən problemlər var. Bu problemlərin aradan qaldırılması üçün rayon icra hakimiyyəti tərəfindən adiyyatı üzrə müraciət edilib. Ötən il ölkə prezidenti cənab İlham Əliyevin müvafiq sərəncamı əsasında Qobu qəsəbəsində 1500 ailənin məskunlaşdığı 3 yaşayış massivi Azərqaz tərəfindən işıqlandırılıb. Bu işlər mərhələli şəkildə həyata keçirilir. Növbəti mərhələdə sözügedən ərazinin də qazlaşdırılması nəzərdə tutulur. Məişət tullantılarının daşınması vətəndaşlarla bağlanmış müqavilələr əsasında həyata keçirilir. Həmin ərazidə zibilliyin yaranması ərazidə yaşayan sakinlər tərəfindən olub. Problemlə bağlı Qobu bələdiyyəsinə müvafiq tapşırıq verilib ki, əraziyə baxış keçirsin. Qısa müddətdə ərazinin təmizlənməsi təmin ediləcək. Ümid edirik ki, sakinlərin qarşılaşdığı problemlər qısa zaman kəsiyində öz həllini tapmış olacaq. Xaçmaz şəhərinin yeni yaşayış massivindən, daha dəqiq desək Mirvari Dilbazi küçəsindən də narazılıq var. Sakinlər yaşadıqları əraziyə qaz çəkilməməsindən şikayət edirlər. Bölgə müxbirimiz Rauf Əhmədov sözü gedən ərazidə olub, məsələni araşdırıb. Beləliklə, Xaçmaz şəhəri Mirvari Dilbazi küçəsinin sakinlərinə xoş xəbərimiz var. Xaçmaz şəhərinin yeni yaşayış massivi sayılan Mirvarid Dilbazi küçəsinin sakinləri təbii qazın yoxluğundan əziyyət çəkirlər. Sakinlər bildirir ki, 10 ilə yaxındır yaşadıqları əraziyə qaz çəkilməyib. Ətraf küçələrin sakinləri öz vəsaitləri hesabına mənzillərini qazlaşdırıblar. Lakin maddi vəziyyət hər kəsə bunu etməyə imkan vermir. Bu səbəbdən də şikayətçilər küçə xətlərinin çəkilməsini istəyirlər. Şəhər ərazisində yaşamalarına baxmayaraq, sakinlər hazırda alternativ yanacaq mənbəyi kimi odundan istifadə etdiklərini deyirlər. Odun yandırırıq. O da ki, problemdir də, ged ora meşədən ağac qoymurlar kəsməyə. Kiminsə həyətindən ağac kəsib gətirib verirəm qızıma. Yandırır, qışdan bir təhər çıxırlar. Budur. Problem budur. Bu qaz çəkilsin də burada. Əsas imkanımız yoxdur. O podratçılığa göstərirlər bizə. Onlar da ki, hələ pul istəyirlər ki bizdən. O pul da bizdə yoxdur. Təbii qazın yoxluğu səbəbindən bəzi sakinlərin mənzillərinin tikintisi başa çatsa da köçüb yaşamağa tərəddüd edirlər. Oğlum üçün ev tikmişəm, ev hazırdır, qaz olmadığına görə köçürdə bilmirəm. Xahiş edirəm ki, ana xətti küçəyə qoşsunlar. 9 ildir yaşayırlar burada, hələ qaz yoxdur. Mən də istərdim ki, qaz olsun, mən də oğlumu evə köçürdüm. Mirvarid Dilbazi küçəsinin qaz problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirildi ki, məsələnin həlli üçün sakinlər bir ildə səbirli olmalıdır. Çünki küçənin qazla təmin edilməsi gələn ilə nəzərdə tutulub. Xaçmaz şəhərinin Mirvarid Dilbazi küçəsindəki yeni yaşayış massivində təqribən 20-yə yaxın fərdi yaşayış evi var. Amma bu evlər bir sıralama üzərində deyil, pərakəndə şəkildə tikilmiş evlərdir. Buranın küçə xəttinin çəkilməsi üçün də mal material tədarük olunmalıdır, layihə işlənməlidir. Hesab edirik ki, qarşıdakı ildə biz bu massivin qazlaşdırılmasını həyata keçirə bilərik. Göründüyü kimi 10 il qazsız keçinən sakinlər daha bir il səbir etməli olacaq. Əsas odur, vəd verildiyi kimi problem bir dəfəlik həllini tapar və Mirvarid Dilbazi küçəsinin sakinləri də odun yandırma qəziyyətindən qurtular. Növbəti sujetimiz isə Vətən Müharibəsi qazisi Nadir Məmmədovun şikayəti əsasında çəkilib. Qazimiz müalicəsi ilə bağlı görülən işlərdən narazılığını ifadə edib. Onun da probleminə aydınlıq gətirmişik. Vətən Müharibəsi qazisi Nadir Məmmədov yaşının az olmasına baxmayaraq, artıq bu həyatda çox şeylər görüb. Söhbət təkcə qələbə ilə yekunlaşan müharibə keçməyindən getmir. 20 yaşlı qazimiz cəmi 18 gün öncə anasını itirib. 18 gün anamızı itirmişik. Atam Gürcistan vətəndaşı olduğuna görə Gürcistanda qalıb. Gələ bilmir. Atam süni qıda borusu ilə yaşayır.
Yəni heç bir yerdə işləyə bilmir, köməklər yoxdur. Nadirin dişləri ilə bağlı sağlamlıq problemi olduğu üçün danışmağa çətinlik çəkir. O cümlədən əsəbi olması, yaddaş bozğunluğu da bu məsələdə mənfi rol oynayır. Ona görə də əksər suallara hazırda yanında qaldığı bacısı cavab verir. Əsəbləri normal deyil, yuxu pozğunluqları var. Sözün birini deyirsən, ikinciyi deyə bilmirsən, qışqırır. Yəni özünü tam idarə edə bilmir, ayaq tam qatlanmır, gedib gələ bilmir deyə əsəb keçirir. Şuşa ətrafı döyüşlərdə yaralanan Nadir bir müddət müalicə keçib. Yaşat fondunun köməkliyi ilə o, özəl hospitallardan birində müalicə alıb. Hərbi hospitala getdik, oradan 20 gün məzuniyyət verdilər. Dedilər, məzuniyyətdən sonra biz bunu göndərəcəyik, Mərdəşən Maharasa dedilər, dəqiq yadımdadır. Ora göndərəcəyik, oradan müalicəsi davam etdirəsin. Ancaq ora gedə bilməmişik, hələ gedilməyib. Noyabrın 8-də qaldım, traumatologiya. Diz qapağından orada mev yerləşdirildi. Ondan sonra müalicə getdi. Müalicə getdikdən sonra evə gəldim. Bir ay orada qaldım xəstəxanada. Xəstəxana qaldıqdan sonra, bir aydan sonra gəldim evə. Evə köçdükdən sonra 3 ayınızı yatalaq oldum da, gəzə bilmədim. Yataqdan qaldım. Bəli. 3 aydan sonra yaşat fonduna müalicə, əməliyyat elətdirmək elətdirdik. Əməliyyatdan sonra xeyri dəydi. Ən azından ayağından gips çıxdı, öz-özünü, yəni az da olsa idarə edir. Amma 3 ay boyunca ayağı gipsdə qaldı, gipsdən çıxmadı. Yaşat fondunun köməkliyi ilə ayağı gipsdən çıxdı, ən azından özünü idarə edir. Nadirin sağlamlığındakı problemlər davam edir və o təkrar müalicələrə ehtiyacı olduğunu hesab edir. Ayağı tam qatlanmır. Müalicə götürür, tam qatlanmır. Yəni bunun ayağının tam qatlanması müalicəsi əsəbləri normal deyil. Əsəblərinin normallaşması, sağlamlığının geri qayıtması ilə bağlı köməklik istəyirdik. Ki, ən azından bunu özünü idarə edə bilsin. Qazinin problemi ilə bağlı Yaşat fonduna üst tutduq. Fonddan bizə bildirdilər ki, indiyə qədər Nadirin müalicəsi və əməliyyatı ilə bağlı bütün xərcləri qarşılayıblar. Əgər Nadir təkrar əməliyyata ehtiyac görürsə, yenidən Yaşat fonduna müraciət edə bilər. Bunun qaydalarını isə qazimiz çox yaxşı bilir. Ümid edirik ki, Nadir deyilən kimi Yaşat fonduna müraciət edəcək və problemləri tezliklə arxada qalacaq. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Bir daha qeyd edim ki, qaynar xəttimiz olan 055-510-0202 nömrəsi də xidmətinizdədir. Görüşmək ümidi ilə. Hələlik.